Bakı-Sumqayıt yolunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Abşeron rayonu Gənclər şəhərciyinin yaxınlığında baş verib. Belə ki, avtomobil mazut daşıyan yük maşını ilə toqquşub. Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayevin köməkçisi Murad Alışov vəfat edib. Bu haqda partiya üzvləri sosial şəbəkə hesabında paylaşım eləyiblər. Bildirilib ki, Murad Alışov uzun sürən xəstəlikdən sonra bu gün dünyasını dəyişib. Bakıda sərnişin avtobusunda insident baş verib. Hadisə Qara Qarayev prospektində hərəkətdə olan 11 nömrəli marşrut avtobusunda qeydə alınıb. Məlumata görə içkili vəziyyətdə olan sərnişin avtobusda qeyri-etik davranış sərgiləyib və digər sərnişinlərin narazılığına səbəb olub. Onun avtobusdan endirilməsindən sonra mübahisə davam edib. Şahidlərin sözlərinə görə sərxoş şəxs avtobusun qapısını yumruqlayıb və nəticədə nəqliyyat vasitəsinin pəncərəsi qırılıb. İnsidentdən sonra avtobus xəttdən çıxarılıb, sərnişinlər digər nəqliyyat vasitəsinə yönləndiriliblər. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub və sərxoş şəxs polis şöbəsinə aparılıb.